Bəzən fikirləşirik ki, belə deyək, evimizə qonaq gələndə, onsuz da bu bizim çay mədəniyyətimizdən irəli gəlir, insanla tanış olarıqsa birinci süfrəyə çay gətiririk. Bugün insanlar artıq bu ənənəni kənara qoyublar. Yeməkdən qabağa çay, su qəbul eləməyən kifayət sayda insan var. Bəli. Və çayı da dərhal yeməyi bitirən kimi içirik. Bəli. Ümumiyyətlə, bax, bu cür qidalanma balansımız ya da qanuna uyğunluq mu deyim, bu nədir, necə tənzimləməliyik? Ya da burada xüsusi nəsə diqqət etmək lazım olan bir... var mı? Var mı? Hə? Yəni, bu qədər düşürtməyə... Bu, deyək, mədənin özünün, deyək, günləri tutumu 3 litrə yaxındır. Yəni, orta adamda da, hə? Orta. Yəni, ortalama. Yəni, 3 litr yarıma qədər təbii ki, böyük insanlarda bu artım ola bilir. Məsələn, bizim Samirdə ola bilsin 5 litrdə. Yox, 10 litrdə, az bildin. Ola bilər, 10 litrdə ola bilir. Yəni, deyək, ağız boşluğuna düşmüş qida, yəni qida borusu vasitəsilə yəni, aşağıya doğru, yəni mədəyə düşür və mədədən isə, yəni bu mədə özü bir depodur. Yəni mədədə bu toplanır, bütövlükdə qidalar mədədə toplanır və 3-4 saat ərzində hörrə halına salındıqdan sonra artıq yəni bu 12 barmaq bağırsağı evakuasiya olunur, yəni ötürür bağırsaqlar. Əslində, mədə onu həzm eləmir, mədə onu sıxışdırır. Sadəcə, təbii ki, hörrə halına salınır. Yəni, sizin sualınızda qayıtıq da, yəni məsələ burada nədir? Yəni, günləri içiləcək hər hansı qəbul edəcək, yəni istər su, istər çay, yəni mədənin tutumunu deməkdir. Yəni, nə qədər ora deyək, istər maye, istərsə də qida məhsulları qəbul olunursa, artıq bu mədənin tutumu deyək, artır. Yəni, qəbul ediləcək qida, yəni miqdarı aşağıya düşə bilər. Əslində, yəni, qidadan öncə, yəni, qəbul ediləcək istər çay, istər su, yəni, normaldır, qənaət bəxşdir. Yəni, əslində... Vaxt önəmi var mı? Yəni, hər halda, yəni, bir az yəni, vaxt olması lazımdır. Yəni, deyək ki, ən azından 15-20 dəqiqəyə, yəni, bəlkə də bir az çox, yəni, çay içdikdən sonra, yəni, ən azından gözləmək və yaxud da çayı rahat şəkildə, deyək ki, söhbət edərək bu şəkildə qəbul etmək lazımdır ki, həm də insan bir az rahatlansın, dincəlsin. Və bundan sonra... Doktor, üzr istəyirəm. Bu dincəlmək məqsədi ilə mi yalnız? Yoxsa onlar bir-birinə qarışmasın, mədə rahat mı həzələsin? Yox, sadəcə, yəni, əgər bugün qidalanma bir mədəniyyətdir deyiriksə, yəni, tələm-tələsik mədəyə doldurmağın bir anlamı yoxdur ki, yəni, nə isə tez bir zamanda doldurum, yəni, bu məni gözləyir, bunu da yola salım geçsin deyir. Yəni, əgər burada bir, deyək, mədəni cəhətdən mədəyə də düzgün qulluq eləmək istəyiriksə, təbii ki, bütün o aspektləri gözləmək məcburiyyətidir. Sizcə qida xüsusi bir mədəniyyətdir, yoxsa adicə insanın ehtiyacının ödənilməsidir? Yəni, ehtiyacın ödəyə bilir, təbii ki, ən birinci ehtiyacın ödəməsidir. Amma təbii ki, qidalanma özü bir mədəniyyətdir. Yəni, deyək, qidalanma elə bir gözəl bir mədəniyyətdir ki, yəni siz təsəvvür edin, süfrə necə ağ olur, beyaz olur, gözəl olur, təmiz olur, o boş qaplar tərtəmiz olur, ondan sonra yeyiləcək qidalar, ondan sonra süfrəyə qulluq, təbii ki, əllər yuyulur, təmizlənir. Bu nə deməkdir? Yəni, mədəniyyətdir də, onda elə hər kəs elə işdən gəlsin, elə otursun, çörəni yesin, harada gəldi, otursun. Yəni, oturmada, ayaq üstəyir. Bu mərasim mədəniyyətdir. Xüsusi olaraq bir mərasim təşkil olunur da, insan yeməzdən əvvəl. Bu, ona bir mərasim adlanır. Amma o yeməklər də gələndə adətən mədəni aləmdə bir-bir gəlir, ardıcıllıqla gəlir. Yəni, hamısını gətirib süfrəyə doldurub, hamısını birdən boş qablara töküb insanın qabağına yedmirlər. Məsələn, işləyən insanlar ən çox nə edirlər? Yedirlər, tez bozar, əllərində keçdi gün orta bir yarım saat, bir saat ərzində Allah verəndən yedirlər tezdən işləməyə başlayır. Bu mədəniyyəti biz müdaxilə edirik, pozuruq. Əslində, bir saat. Yəni, az vaxt deyil. Yəni, bir qidalanma üçün. Yəni, bir saat az vaxt deyil. Yəni, bu bir saat ərzində insan rahat şəkildə yəni, öz qida rasyonunu qura bilər. Yəni, öz yeməyini orada rahat şəkildə təşkil eləyə bilər. Və yemək arası, ümumiyyətlə, çay deyil. Yəni, sudan istifadə etmək daha məqsədə uyğundur. Su. Niyə çay, yox su?
Yəni, ümumiyyətlə, çayın özündə belə götürdükdən, yəni, ümumiyyətlə, rəhli çaylar mədədə qaynama, bir reflü halının yüksəlməsinə səbəb olur. Yəni, hı-hı, bu nöqtəyi nəzərdən, yəni, mədən qıcıqlandırır mı? Qıcıqlandırır. Yəni, bu nöqtəyi nəzərdən biz hər kəsdə bu halın olduğunu bilmirik. Hı-hı. Amma ümumilikdə, yəni, yeməkdən, 10-15 dəqiqə sonra ən azından çay içə bilər rahat şəkildə. 10-15 dəqiqə. Bəli, 10-15 dəqiqə sonra. Amma yemək əsnasında çalışın su içə. Amma yemək ərzində yeməyin arasında da, yəni yeməkdən dərhal sonra da, məsələn, yarım stəkan yaxud bir stəkan belə, yəni su içə bilər. Yəni bunun heç bir yəni zərəri yoxdur. Əksinə faydalıdır. Bu tərəfdən də məsələn çox yeyən insanlarda yeməyin miqdarını aşağıya sala bilər. Aydındır. Əyləşin, zəhmət olmaz. Mən sizdən bir şey soruşum. Məsələn, idmançı, yəni qarşınızda onlardan yüzlərlə idmançı yer keçib də, yetişdirirsiniz və s. Məsələn, idmançıya idman məhcisi nəyə öyrədir? İdman eləməyə doğru idmanı, yoxsa ona doğru qidalanmasını da siz deyirsiniz və bunu da diqqət edirsiniz? Biz idmançı kimi, yəni biz də qidalarımıza fikir veririk. Əla xüsus, yəni idmandan öncə biz qidanı 2 saat qabağa biz qidalanırıq ki, yəni, belə bir rejim qurmuşsunuz. Bəli, bəli, rejim. Yəni bütün idman növlərində bu var. Ağır idman döyüş növlərində və s. və ştankansa bir ağırlıq qalxızan bir idman növündə 2 saat öncə. 2 saat öncə bəli yeməyini yeyib qida, sağlam qida o deməkdir. Yəni yediyini biləsən ki, nə yeyirəm, nə yeyirəm və ya, 1 saat müddəti nə qədər belə deyək, yeyib qutalandan sonra yəni idman nam məşğul ola bilərsən. Nə yeyək, nə yeyək məsələsinə baxırsan. Yox, indi belə ola bir idmançı kimi mən də onu deyə bilərəm. Düzdür, indi idmançılar sağlam olur. Belə deyək ki, çünki həyat tərzləri bundan demək olar sağlamdır. Yəni belə təbii halda onu hamımız başa düşürük. Amma yenə də sağlam qida birinci növbədə lazımdır. Yəni nə gəldi yemək də lazımdır öyle. Yəni ətdən düzdür, biz istifadə edəndə 300 qram, 400 qram birdən ola bilsin deyirlər ki, bu yarım kilo bu ət yeyir ki. Düzdür, ağırlıq qaldıran idmançılar onu qidalanırlar. Çünki itirdiyi enerjini, yəni belə deyək ki, toplaya bilsin. Yəni hər hansı bir ağır bir nəyisə qaldıra bilsin, belə deyək də. İndi başqa döyüş növlərində də görürsünüz ki, belə şərq qələbə yaxud döyüş növlərində əsasən düyüyə fikir verirlər. Çünki nəyə görə düyü, bəli, bəli. Ona görə ki, o demək olar, həmin idmançını çox belə deyək, çünki bu döyüş növ olduğuna görə hüngürlük, hər hansı bir akrobatik hərəkətlər olsun. Bəli, bəli, döyüş növünə görə, bəli, o əsasən bu şərq demək o döyüşçüləri çox hal istifadə edirlər. Bu düyüdən onlar, bəli, bəli. Bütün gün aşıyırlar. Hər, əlbəttə ki, onlar aşıyırlar, özdə aşı olan yağ da qatmırlar iş orasıdır. Olu portladı belə yeyirlər. Çünki mən özüm seminarda oldum, o bu Yapon gəlmişdi, Dünya Karate Federasiyasının prezidenti. Hətta bizim qidamızı da gördü, dedilər ki, bu Azərbaycan yəni belə qidalanır da. Yəni bu stolun üstündə hər şey var idi çünki. Amma o böyle cəmi var idi, belə deyək. İçərisində portlanmış o düyün yedi. 2 dənə çubuğu var idi, belə deyir, istəyirəm. Yedi durdu, bizə baxdı ki, çox qaçırıq hamı yeyir eləyir sözüm. Ona görə ki, həkimimiz də demiş ki, yəni onun da bir mədəniyyət lazımdır. Düzdür, bizim özümüzün indi xalqımızın da mədəniyyəti hər şey öz qaydasındadır. Amma sadəcə olmaq, yiyən xalqıq. Yiyən xalqıq. Yəni, orqanizm də buna hazır olur. Orqanizm də buna özdə həmişə də hazır olur. Yəni, ay mədə, ay bağırsaq, əgər sən Azərbaycan dünyaya gəlmisənsə, sən buna hazır olmalısın. Bəli, mənim üçün problem olmur. İnsanların geni də önəmli rol oynayır. Çünki onların genləri artıq o düyünü yeyib, artıq özünü tox tutmağa öyrəşib. Amma biz ət yeyən millət olmuşuq. Yəni əcdadlarımızdan gəlir. Bu biz əcdadlarımız düyü yeməyiblər ki, biz bugün düyü ilə orqanizmimizi saxlayacağıq. Görürük ki, ətdən imtina, tamamilə imtina edən insanlar nə vəziyyətə düşürlər. Bizim interaktivdə də bir sualımız var idi ki, sizcə qida insanı xoşbəxt eləyə bilərmi? 81854-də cavablar gəlib. Birazdan biz faizlərə baxacağıq. İndi bizim reportajlarımız da var ki, hansı qidalar insana zərərlidir? Diqqətli olun. Qeyri-düzgün qidalanma birbaşa piylənməyə, ürək mədə bağırsaq traktının xəstəliklərinə gətirib çıxarır. Tərkibində çoxlu miqdarda qida əvəzediciləri və rəngləndiricilər olan qidaların bolluğu tədricən orqanizmi zəhərləyir. Buna görə də gündəlik qida rasionunu elə təşkil etmək lazımdır ki, onun tərkibində bacardıqca çox çiy meyvə və tərəvəz olsun. Zərərli qidalara gəlincə, mütəxəssislər həm kartof, həm də qarğıdalı çipslərini orqanizm üçün çox ziyanlı məhsullar hesab edirlər. Çipslər rəngləndiricilərin və dad əvəzedicilərinin karbohidratlarla yağların qarşısında
yaxşılığından başqa bir şey deyil. Həmçinin kartofirinin yeyilməsi də yaxşı heç nə vəd etmir. Şirin qazlı içkilər şəkərin, kimyəvi maddələrin və qazların qarışığıdır. Bu isə orqanizmdə zərərli maddələrin tez yayılması üçündür. Qazlı şirin içkilərin tərkibindəki şəkərin miqdarı çox zərərlidir. Belə ki, bu, bir stəkan suda həll olunmuş 4-5 çay qaşığı şəkər tozuna ekvivalentdir. Qazlı su ilə susuzluğunuzu yatızdırdıqdan 5 dəqiqə sonra yenə də maye içmək istəyirsiniz. Şokolad batonları da zərərli qidalar arasındadır. Onlar böyük miqdarda kimyəvi əlavələrin, yeni dəyişdirilmiş məhsulların, rəngləyicilərin və aromatizatorların birləşməsindən ibarətdir. Sosislər və kalbasalar, bu ətli delikatetlər ən zərərli ərzaqlardandır. Onlar aromatizatorlar və dad əvəzediciləri ilə pərdələnən gizli yağlara malikdir. Bir çox ət məhsulları istehsalçıları transgenlərdən, yəni genetik dəyişikliklər nəticəsində yaradılmış bitkilərdən də istifadə edirlər. Zərərli qidalar siyahısına yağlı ət, mayonez, tez hazırlanan ərişdə duz da daxil edilib. Əslində onların doğru hazırlananı, tərkibi doğru müəyyənləşənin bir zərəri yoxdur düşünürəm ki. Məsələn, hər şokolad o demək deyil ki, onun tərkibində gen dəyişdirilmiş nələrsə var. Düzdür, şokolad yağını məsələn soya yağı ilə əvəz edirlər. Soya da dünyada ən çox gen dəyişdirilməyə məruz qalan bitkidir. Bu nöqtəyi nəzərdən bilmək olar, düşünmək olar ki, bu zərərlidir. Amma əsl şokolad yağından və əsl tərkiblə hazırlanandan bir zərər olmaz. Yəni, ümumiyyətlə, bir insanı heç bir şeydən təcrid eləmək olmaz. Yəni, insan bütövlükdə bütün ərzaq məhsullarından yəni lazımı qədər istifadə edə bilər. Yəni lazımı qədər istifadə edə bilər. Amma məsələn, bu günləri deyək, şokolad var deyə yalnız şokoladdan istifadə edək. Yəni bütövlükdə yəni gündəlik menyumuzu, rasionumuzu şokoladın üzərində qurmaq təbii ki, yanlışdır. Amma maraqlı bir şey var da, deyək ki, məsələn elə insanlar var, bütün gün elə xoşlayır ki, konkret şokolad yesinlər. Məsələn indi bu gün körpələr arasında market uşaqları, məsələn gələn, məsələn gördüyümüz insanların arasında məsələn rastlaşırıq, market uşaqları deyirik, yəni biz belə uşaqlara, yəni tamamilə marketlər, yəni qidalanırlar. Yəni bu uşaq belə uşaqlar var ki, məsələn onlar yəni uşaq deyəndə məsələn mən körpə uşaqlara baxmıram, amma məsələn onlara artıq yeni yetmə deyək məsələn. Məsələn 15 16 17 18 yaşında məsələn gənclər məsələn gəlib söhbət eləyəndə yəni biz soruşuruq bütün detalları. Yəni nə yeyirsən, yəni, nə içirsən? Deyəcəyi bir şey. Yəni bu belə elə insanlar var ki, mən yəni bunu səmimi deyirəm. Yəni onlar evdə qidalanmır. Yəni market uşaqları adlandırırıq biz belə uşaqları. Yəni ancaq marketdən qidalanırlar. Təbii ki, bu da olmaz. Amma təbii ki, bir insanı heç bir qidadan təcrid etmək olmaz. Yəni hər qidadan qidalanmalıdır. İdmançılar məsələn nədənsə təcrid olunurlar mı? Deyək ki, İdmana başlayan adam bilsin ki, o artıq onu yeyə bilməyəcək, içə bilməyəcək. Ümumiyyətlə də nədənsə? Bəli, olur. Yəni belə deyək ki, əsasən idmançılar hansısa bir çəki dərəcələrini aşağı saldıranda yarış qabağı. Hə, diqqət eləyirlər. Diqqət eləyirlər yeməklərə, qidalara. Bəli, onu da soruşum. O çəki dərəcəsini qaldırmaq, saldırmaq var da. Məsələn, bəli, deyək ki, kimsə 60 kiloqramda da, 50 kiloqramda döyüşmək istəyir, 50 kiloqrama saldırır. Ardasa 1 kiloqramı demək olar, hansısa bir yarışa çıxanda, çempiona çıxanda 1 kiloqramın özünü saldırmaq üçün biz bizsiz naboyd əziyyət çəkirik. 1 kiloqramı? Bəli, hətta. Onun üçün də biz o hansı ki limon, hansı ki o belə deyək, stropik meyvələrdən biz istifadə edirik. Yəni ki, onlar bizim həm təzyiqimiz üçün xeyirli olsun. Çünki idmançı... İzamanda çəkin atması kömək mi eləyir? Bəli, bəli, bəli. Həm də biz nə qədər çəkimiz ağır olsa da, yəni ki, biz onlardan istifadə edəndə, o qidalardan istifadə edəndə, hansı ki, o meyvələrdən, təbii meyvələrdən və biz başlayırıq çəkilərimizi aşağı saldırmaq. Mən belə anladım ki, meyvə tərəvəzinə aranız yaxşıdır. Bəli, bəli. İnan, mən özüm şəxsən o vaxtı yarışlara çıxanda, mən 1 kilo birdən limon yemişəm. Məşq aralarında. 1 kilo. 1 kilo məşq aralarında limon yemişəm. Mən çəkim aşağı düşdüm. Sonra mən... ziyanı olmadı mı? Yox, ziyanı da olur ki, əlbəttə ziyanı da olur. Yəni ziyan deyəndə indi immunitet biraz zəifliyir görürsən ki, tez xəstələnə bilərsən. Olur mu? Məsələn, 1 kilo limon... Bir deyim da, yəni təbii ki, mən indi profesional idmanın bu dietası ilə tam şəkildə deyə bilmərəm. Çünki bu hər bir idman növünün özünün dietoloqu və eyni zamanda idman həkimləri də var. Yəni bunlar təbii ki, onlar bu şəkildə idmançıya dəstək olurlar. Amma ümumiyyətlə idman özü də bir insan orqanizmin sağlam böyüməsi və inkişafında eyni zamanda
Gələcəkdə bir orqanizmdə baş verə biləcək xəstəliklərin əmələ gəlmə riskini aşağı salır. İdman, amma bəli, idman. Normal səviyyədə. Bəli, yəni, normal. Biz, məsələn, yüzə salmadın. Bəli, biz adi idmanla danışırıq da, yəni biz o professional idmanı demirəm ki, yəni artıq bu professional idmanda, məsələn, deyək, yarışlara çıxmadı, bu yarışda iştirak etmək, yəni bu artıq yəni idman həkimin məsləhətlərinə uyğun. Amma bütövlükdə yəni idman özü bir sağlam həyat tərzinin, yəni istər qidalanma, istər də idman hər ikisi sağlam həyat tərzinin yəni göstəriciləri olub, yəni bugünkü gündəlik həyatımızın ayrılmaz hissəsidir. Düşürsəm, o 1 kilogram limon niyə yemişdiniz? Onu çəkinə saldırmaq məsələsi var idi. Bir həftə müddətində çəkinə saldırmalıyıq. 1 kilogram limon çəkinə salır. Bəli, bəli, çəkinə salır. Neçə kilogram atdınız məsələn? Mən onda hardasa kilo yarım demək olar, mən çəki atdım. Onu hansısa mən o idman yolunda nəsə bir şey də nə ata bilərdim, amma çünki onda özü mümkündür. Çünki mən ətində də çəki saldırmışdım, amma axırıncı o 1 kilogramı saldırmaqdan ötürü mən onlardan istifadə elədim. Çünki özüm, yəni öz başımıza da biz nəyisə qidanı biz qidalanmırıq. Həkimlərin özünün göstərdiyi, yəni baş məşqçilərimizin göstərdiyi, yəni ki, o tövsiyələrdən biz götürürük. Yəni biz onun üçün də, yəni o qidanı biz qəbul edəndə də, yəni bizim sonrakı məşqlərimizə və sonrakı durumumuza ziyan olmasın. Yəni biz onu qida kimi qəbul edirik, çəkini saldırmaqdan ötürü. Və sonradan yarışımız qutalandan sonra əlbəttə istirahət də lazımdır. Ondan sonra da indi yeməyin normal yemək yeməlisən belə deyə. İndi o an ən gözəl andır da, insan özün nədənsə məhrum eləyir, nəsə bir məqsəd namilə. Sonra mən o məhrumiyyət bitən bitir ha. Bax o bitir, ondan sonra elə bir azadlığa çıxırsan da, deyirsən jürinə gəldiyi yeyə bilərəm. Allah ömür versin. Biz əhvalı yüksəldən qidalardan danışacağıq indi. İndi onu göstərəcəyik ki, hansı qidalar insan əhvalını yüksəldir. Səninlə belə bir siyahı var. Sən demə, bəzi qidalarla əhvalı yüksəltmək də mümkündür. Əhvalı ruhiyyəniz yoxdursa, ilk seçiminiz balıq olmalıdır. Balıq beynin və ürək damar sisteminin inkişafına yol açır. Bundan başqa tərkibində olan yağ əhvalın yüksəlməsinə təsir göstərir. Qızıl balıq bu baxımdan daha faydalıdır. Portağalda B6 vitamini bu meyvəni daha da dəyərli edir. Çünki araşdırmalar bu meyvənin əhvalı müsbətə köklədiyini sübut edir. Ruhi vəziyyətə müsbət təsir edən qidalardan biri də zəfərandır. Əgər özünüzü yorğun hiss edirsinizsə, şokolad yeməklə də bundan azad ola bilərsiniz. Digər maddələrlə yanaşı, şokoladın tərkibindəki kofein də əhvalınıza müsbət təsir göstərəcək. Qızıl balıq, zəfəran, şokolad maraqlıdır. Çox bir-birinə uyğun olan məhsullardır. Zəfəranı necə qəbul edəcəyik, yaxşı? Aşını. Həmişə aşma bişirəcəyik əhvalımız pis olanda. Bitiyinə. Getməz. Gedər, gedər. Həmişə olmaz. Şərbətlə. Şərbət. Yəni, üzr istəyirəm. Onda da təzviniz oynayar. Yəni, orada qida ilə bağlı, indi təbii ki, onların öz düşüncələridir. Yəni, Platon deyir ki, yəni, əhvaruhiyyə bir könül xoşluğu yaratmır. Könül xoşluğu əhvaruhiyyə yaradır. Yəni, istənilən bir şəkildə bir insan əgər içərisində sıxıntı varsa, onu istəyirsən zəfəran versən belə, yəni onun əhval ruhiyyəsini qaldırmaz. O sıxıntını, o qədər sıxıntını məsələn başqa şeylərlə aradan qaldırmaq olar. Nə bilim, insanın daxili sıxıntısının səbəblərini aradan qaldırmaq lazımdır. Bunlar öz yerində. Bir də var, məsələn, deyirlər ki, bu qidaları yiyəndə insanda o xoşbəxtlik hormonu deyilən şey təbii ki, ümumiyyətlə, bəli, endorfin hormonu, bay idmanın özü də, idmanın özü də endorfin hormonu ifraz, yəni məşğul oldu, əgər idmanla məşğul olan hər kəs, yəni o zaman onda endorfin hormonu ifraz olunur və buna xoşbəxtlik hormonu da deyirlər, yəni əhval ruhiyyəni artırır, eyni zamanda eyfariya verir, yəni biz də endorfinin hormonu eyni zamanda ona bir tələbat kimi də baxılır, yəni orqanizm onu tələb edir. Yəni, bu şəkildə orqanizm əhval ruhiyyəsi artdığı üçün, yəni buna xoşbəxtlik hormonu da deyilir. Və idmanın özü də bu səpkidə, yəni məsələn, sabah-sabah idman edən hər şəxs, məsələn, saat 7-də qalxıb idman edərsə, məsələn, biz 20 dəqiqə idman təklif eləyirik ki, məsələn, bir sağlam həyat tərzi üçün. Yəni, idman bu insan bütün gün ərzində gümrah edir. Bir mənalı olaraq.
gümrah edir, əhva ruhiyyə yaxşı olur. Eyni zamanda əmək fəaliyyətinin daha da rahat şəkilində, iş qabiliyyətinin daha da rahat şəkilində yəni aparılmasına təbii ki, çox faydalıdır. Yəni bu nöqteyi nəzərdə, o təbii ki, qidalar da ola bilsin ki, məsələn... Yəni, özür istəyirəm, maşının mühərikini sər qızdırmaq kimi bir şeydir də, hə? Bəli, bəli. Yəni, soyuq mühərikini ha sürürsən, adama özünə də ləzzət eləmir, maşın da yetmir. Qızdırdın, düz də axır vaxtları ilə qızdırmayın. Hansı qidalar baş ağrısına gətirib çıxarır? Pizza, şokolad, cips, peçeniyə, limonad asıllıq yaradarmı? Bəs nəyə diqqət etməliyik? Asıllıq məsələsi də önəmlidir, çünki insanlar fikirləşirlər ki, məsələn, bir şey yemək istəmir, amma ürək istəyir onu. Bəlkə də bu asıllığımızdır bizim artıq həmin qidaya qarşı. Qarnın doyması gözün doymamasıdır. Yox. Əslində var, bəzi qidalarda, məsələn, fəsfud qidalarda yəni bu asıllıq elementi ortaya çıxa bilir. Məsələn, orada olan ləzzət, orada dad, yəni bu tərəfdən təbii ki, insanlarda bir asıllıq formasını gətirib çıxara bilər. Əslində, bəzi şeylərə də məqsəd də bundan ibarət ki, insanlar asılı formaya salsınlar, insanlar onu daima alsınlar, istifadə edəsinlər. Yəni, burada bu, konversiya maraqlarda xüsusi rol oynayır. Bəli, burada təbii ki, bu asıllıq mümkündür.